Şəki-Qax avtomobil yolunun Şəki rayonu ərazisindən keçən hissəsində ağır yol qəzası baş verib. Kia markalı mini avtomobilinin sürücüsü idarəetməni itirib və nəticədə maşın yolun kənarına aşıb. Yaralanan baş Layısqı kənd sakinləri 28 yaşlı Elbrus Əhmədxanov və 32 yaşlı Murad Cumayev mərkəzi rayon xəstəxanasına çatdırılıblar. Əhmədxanov reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyəti ağır qiymətləndirilir. Digər yaralı isə cərrahiyyə şöbəsinə yerləşdirilib, sağlamlıq durumu orta stabildir. Faktla bağlı Dövlət Yol Polisi İdarəsinin baş istintaq və Təhqiqat bölməsində araşdırma aparılır.